Bakının Suraxanı rayonunda ailə məişət zəminində münaqişə zamanı 2 nəfər bıçaqlanıb. Global Net AP istinadən xəbər verir ki, hadisə Hövsan qəsəbəsində baş verib. Belə ki, Qum adası ərazisində 1982-ci il təvəllüdlü Kazımova Aynurə Zəkəriyyə qızı yaşadığı evdə 1989-cu il təvəllüdlü Hüseynov Ramil Rauf oğlu ilə görüş təşkil edib. Həmin vaxt evə gələn Kazımovanın oğlu əvvəlcə Hüseynovun döş qəfəsinə bıçaq zərbəsi vurub. Daha sonra isə anasının sağrı nahiyəsinə bıçaq xəsarəti yetirib. Hadisəni törədən şəxs 103 zəng mərkəzinə məlumat verdikdən sonra polis bölməsinə gedib. Hər iki yaralı Sabunçu tibb mərkəzinə yerləşdirilib. Hüseynovun vəziyyəti ağır kimi qiymətləndirilir.